Bina qəsəbəsində 6 evdən oğurluq edən şəxs saxlanılıb. Belə ki, Xəzər rayon polis idarəsinin 3-cü polis bölməsinin əməkdaşlarının həyata keçirdikləri əməliyyat axtarış tədbirləri nəticəsində ayrı-ayrı vaxtlarda rayon ərazisində evlərdən oğurluq edən şəxs saxlanılıb. Əməliyyat zamanı paytaxt sakini əvvəllər məhkum olunmuş Talih Muxtarov tutulub. Araşdırma zamanı onun Xəzər rayonunun Bina və digər qəsəbələrində 6 evdən pul, qızıl zinət, məişət əşyaları, habelə velosipedlər oğurladığı və onun zərər çəkənlərə ümumilikdə 40 min manata yaxın maddi ziyan vurduğu məlum. Bundan qabaq da məhkum olunmuşam, oğurluqla tutulmuşam, narkotikla tutulmuşam, dəfələrlə məhkumluğum olub. Mən bunu narkotik əldə eləmək üçün Xəzər rayonunun Bina qəsəbəsində çoxlu mənzillərə girmişəm, oğurluq etmişəm. Bundan qızıl əşyaları oğramışam. Nizami rayonunda neftçilər metrosunun qabağında çox vaxtı qızıl əşyaları pula dəyişmişəm və puldan istifadə edib, özümə narkotik vasitə almışam, istifadə eləmişəm. Bundan əlavə bildirmək istəyirəm ki, Sabunçu rayonu, Ramanı rayonu, orada da dəfələrlə olmuşam, Suraxanı rayonunda da olmuşam. Orada mən oğurluq etmişəm, pul, qızıl əşyaları oğramışam. Qeyd edək ki, saxlanılan şəxs əldə etdiyi qızıl zinət əşyalarını metronun neftçilər stansiyasının yaxınlığındakı qızıl qəbul mağazalarına satıb. Faktla bağlı 3-cü polis bölməsində toplanılan materiallar Xəzər rayon polis idarəsinin istintaq şöbəsinə göndərilib. Talih Muxtarov barəsində cinayət məcəlləsinin müvafiq maddəsi ilə cinayət işi başlanılıb. Zəruri istintaq və əməliyyat axtarış tədbirləri davam etdirilir.